Kanalımıza müraciət edən Sevinç Həsənova bildirir ki, o 2002-ci ildən 2007-ci ilə qədər uşaq evində böyüyüb. Daha sonra anası onu uşaq evindən götürüb. Nənəsinin köməyi ilə Lənkəranda qohumunun evində baxıcılıq edib. Sonra isə həmin şəxs vəfat edib və müsahibimiz onun övladının sayəsində paytaxta gələrək burada işləməyə başlayıb. Deyir ki, qazlı su şüşəsinin qırılması səbəbi ilə gözünə şüşə qırıqları girib və 3 dəfə əməliyyat olunub. Lakin gözünün biri hal-hazırda görmür, digərində isə qaralmaları var. Sevinç Həsənova ailə həyatı qursa da sonra ayrılıb və bu izdivacdan bir qızı dünyaya gəlib. Hal-hazırda heç yerdə işləmədiyini və iş tapa bilmədiyini bildirir. Maddi durumunun yaxşı olmadığını deyən vətəndaş Azərbaycan xalqından kömək istəyir. Təfərrüatlar video müraciətdə. İnternatda böyümüşəm, Quba xüsusi internat məktəbində. Valideyn himayəsindən məhrum uşaqlara dövlət masazırda ev verdi. O vaxt elə bir uşaq olanda atamla anam ayrıldı. Anamın baxmağa imkanı olmadı da, apardı qoydu internata. Elə orada böyümüşük. Sonra mamam ikinci dəfə ailə qurandan sonra elə bir 2002-də qoydu, 2007-də götürdü də. Ha, ailə qurandan sonra götürdü məni, atalıq da yola vermədi, çox incitdi, elədi. Sonra nənəm mənə göndərdi bir qohumunun yanına, Lənkərana. Orada dayıya işlədim, bir yaşlı arvada baxırdım. O da öləndən sonra onun nəvəsi var idi, Təranə xanım. Gətirdi mənə yasamağa, orada elə bir dünyanka işlədim, onun uşaqlarına baxırdım. Hə, sonra onlardan da ayrılandan sonra marketdə işə düzəldim, ev tutdum özümə kirayə. Sonra elə oldu ki, 2015-2014-cü illər idi də, iş yerində sirap şüşəsi partladı, gözümə deydi. İkisi partladı, da tutmaq istəyəndə tuta bilmədim də, partladı gözümə deydi. Mən elə bildim ki, sudur, qazlı sudur girib gözümə. Sonra gördüm ki, yox da, yer qanla doldu. Sonra elə apardılar, Zərif Əliyeva göz klinikası var, ora həkim sağ olsun, Pərviz doktor idi, o mənə pulsuz əməliyyat elədi. Xəstəxanada qaldım, amma ağrılarım çox şiddətli idi də. Gözüm çəp qalmışdı mənim, heç yerdə işə girə bilmirdim, işləyə bilmirdim. Göz dərmanım çox bahalı idi, kirayə qalırdım. Sonra Zarın verilişinə çıxdım. Zarır qardaşım, Allah ona razı olsun. Göz əməliyyatımı elətdirdi 2 dəfə Xəlil doktora. 20 yanvarda var idi diagnostika, hə, orada. Hə, çox köməkliklər elədi. Sonra elə oldu ki, eyni məktəbdə oxuduğum insanla ailə qurdum. Zarır müəllim nişamı da, toyumu da elədi də orada. Hə, sonra alınmadı da ailə həyatımız, boşandıq. 4 ay düzərəsini boşanmışıq. Bir qızım var, 4 yaşında, adı da Sevgidir. Prosto ki, heç yerdən gəlirim yoxdur da. 110 manat gözə görə pensiya alıram. Kreditlərim çoxdur, imkansızlıqdan televizorumu satdım. Belə qonşular kömək eləyir. Burada bir müsəlman ailə var, onlar arada kömək eləyir. Ev işləri olanda gedirəm arada. Prosto ki, iş heç yerdə yoxdur da. Olanda da vermirlər, hicablısan, beləsən. Özüm internatda böyüdüyümə görə ona heç kimi etibar eləyə bilmirəm də. Nə bilim, o qədər çox pis hadisələr görmüşəm, heç kimə verib işləyə bilmirəm. Prosto ki, Allah üçün müsəlmanlardan, yaxşı insanlardan köməklik istəyirəm də. Çünki həqiqətən də imkanım çox pisdir. Heç nə ala bilmirəm, eləyə bilmirəm. İndi müsəlmanlar sədəqə paltarlar verəndə, ərzaq verəndə, sonra bayramlarda nazirli produkt göndərəndə, onda biraz yaxşı olur da, bir ay dolana bilirəm. Amma belə çatdıra bilmirəm heç nəyə. Məsəl üçün, elə vaxt olub, günlərlə işıq sönüb, qaranlığa qalmışam uşaqla. Heç bir dənə şam da olmayıb ki, mən yandırım. Nə bilim, insan valideyn olmayanda həmişə bir tərəfi yarım qalır da, insanın tək olmağı həqiqətən də pisdir. Bir dayağın yoxdur sənin, nə bilim, elə vaxt olub ki, Sevgi ilə pis xəstələnib. Heç imkanım olmayıb ki, onu bir dənə xəstəxanaya aparam, malicəsini elətdirim. Müsəlman bacılar var, onlar sağ olsun, Allah razı olsun, kömək eləyiblər mənə. Yadlar doğmalardan yaxşı olub. Bu gözüm demək olar ki, tamam görmür. Bir gözlə görürəm. Bu gözüm tamam çəp idi də. Çox bir yana gəlmişdi, ağı görsənirdi. Xəlil doktor əməliyyat elədi, 2 dəfə dalbadal mənə. Hə, ondan sonra düzəldi, amma ki, görməyi bərpa eləyə bilmədilər. Çünki gözümdə... Özü demişdi ki, olmayabilər o. Hə, hə,
Ha, demişdi, Xəlil doktor da demişdi, birinci dəfə əməliyyat olanda Pərviz doktor da demişdi, Cəmil doktor da demişdi ki, biz her şey kəsilib də bu gözün. Arada otururam, şey görürüm ki, bu gözümə də qaraltı gəlir də mənim. Fikirləşirəm ki, bu gözümdə tutulsa uşağa kim baxacaq ya özümə kim baxacaq mənim.